9'unda evlen gezdiriyoruz. Özüm de şikayet adamım, kolumun biri yoktu. Yok tabi. Bir tane bazı soru vardı, o bakırdı, o da 44 günlüğü mağarada şahit oldu. Gitti, o da büyüdü. Bu biri şurumuz, haş edilir mi? Haş edilir mi? Mehriban kanına mı? Bu hastalara yazdıracağız. Saatlı rayonu Azadkent kəndindən olan Səfərovlar ailəsinin sosial durumu ağır vəziyyətdədir. Kanalımıza müraciət edən ailə üzvü Səfərova Gülxanım bildirir ki, o, əmək qabiliyyətini itirib. Ancaq buna baxmayaraq, Sosial Müdafiə Nazirliyi onun pensiyasını kəsib. Ailə bununla bağlı məhkəməyə müraciət etsə də öz haqlarını bərpa edə bilməyiblər. Çarəsiz vəziyyətdə olan sakinlər ölkə rəhbərliyinə müraciət edirlər. Səfərova Gülxanım Azadkənd kəndində yaşayır. May ayından bura o əmək qabiliyyətini itirib, o pensiya alırdı, o kəsiblər. İndi inzibati məhkəməyə də verdim, kəsilib də, yuxarıdan deyilib, kəsilib. Gör ki, mən sağlamam, kağızımı da aparam, əməliyyat olmuşam, iki dəfə olmuşam. Əməliyyat iki dəfə də yermə qabiliyyətimi itirmişəm. Mənə baxın pulu da lazımdır mənə, mənə bəkim baxsın. Anam da elə xəstə, 9 ildə onun beli sınıb. 9 ildə mən yerdə yatıram. Bari. O beli sınıb, o elə əllə dəbəldir, güvənə bəri elə... Şəmsə, benim gözüm görür. Evdə də baxanımız yox, təkük. Bir dənə bacım oğlu idi, o umud idi, o da elə getdi. Səfər olay, bəxtiyar olun, azacaq kəns açın. Bu hakimə, bu millətin başına elə bir oy açın. Mən bax, iki dənə xəstənin ötəsindən gələ bilmirəm. Mən 12 dənə uşaq dünyaya gətirib. Rəhmətlik, Brejnev ona qızıl medal verib. 256 manat pensiyalar. 9 ildir bir sınırdı. 8 ildir 11 sınır. Mən nə varım o pensiyasını deyə kəsir. Ha, belə iş olar, belə hərəkət olar, belə hakimiyyət olar. Ha, belə şey olmaz axı. Xahiş edirəm o prezidentdən gəlsin. Leonid İlis Brejnevin devrindən İzran nümayəndəsi işləyir. Ana xanım Şirvan vətəndaşıdır. Bir dəfə gəlin maraqlandır. Ki, ay bala, sən anın ölü, bazın diridir. Mən nə varım, bu dərmanlar nə qədər? İki dəfə mənə inzibatı məhkəməyə göndəriblər. Yasaman rağında. Heç bir əsası yox. Və mən nə varım, gedirəm bu xəstəxanaya deyir, olmaz. Prezidentin fərmanıdır. Nə bilim, Sahil Babayevin sərəncamıdır. Deyirlər Sahil Babayevin anası da ermənidir, batısı da. Yaxşı, ermənidir, suarda da Azərbaycanlıq. Erməni kəsir, sən dərpa edə, cənab prezident. Bu bir iş olmadı, amma nə varım, harasa bir gedim, başqa dövlətdən yardım istəyin. Yaşaya bilmiyorum. Xəstələrin pensiyasını bilirsin, bir iş olmadı. Valla bir iş olmaz. Heç bir ölkədə belə bir şey yok. 30 il kalkozda çalışıb, 30 il kalkoz sonra çıtman var. 12 dən, özüm saxlamışam, təkcə dana, çörə də tapmamışam yeməyə. Uşağım da tapıb yemək. İndi 3 uşaqlıya yardım verim. Mən özüm saxlamışam, çörə də tapıb. Padirət kalkoz çörmüşəm. Kalkozda demişmişəm.